إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا ما يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد تمالي قرداشتار أجا اللهم يفقتينا بوجن بيس أمدة الأحكامين şerhinin ikinci hədisini götürəcəyik. Buyurur ki, şeyh An Abi Hurayra radiyallahu ta'ala anhu qal, qal Rasulullah sallallahu aleyhi ve sellem. Abu Hurayra radiyallahu ta'ala anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə dedi. La yaqbalullahu salata ahadikum iza ahtasa hatta yatawadda. Allah sizdən biriniz dəstəmazını pozarsa dəstəmaz almayınca onun namazını qəbul etməz. Sizdən heç kimin namazını qəbul etməz. Əgər o dəstəmazını pozubsa, dəstəmaz alıncaya qədər. Bu hədisi İmam Buxari rəhməhullah rəvayət edib 6954-cü hədis və İmam Müslim rəvayət edib 225-ci hədisdir. Deməli burada Əbu Hüreyrə radiyallahu ta'ala anhunun deməsi ki, "Lə yəqbəlullahu salatə əhədikum izə əhdəsə hətta yətəvəddə." Sizdən biriniz dəstəmazını pozan bir iş görərsə, dəstəmazını pozarsa, dəstəmaz almayınca onun namazını Allah qəbul etməz. Açıq, aydın, dəstəmazın namaz üçün şərt olmasına nədir? Nasdır. Açıq, aydın dəlildir ki, dəstəmaz, yəni namazın şərtidir. Və buna deyir, necə ki buna Quran da dəlalət edir. Və həmçinin ümmət buna icma eləyib. Vəlillahilhamd. Allah deyir, həmd olsun. Ümmət buna icma eləyib ki, kim dəstəmazı olmadan namaz qılarsa, onun namazı batildir. Burada hədəs kəlməsi keçirir, qardaşlar. Hədəs nədir? Yəni, dəstəmazı pozan hər bir şey. Ümumən, iki yoldan, yəni arxadan və öndən çıxanlara deyilir bu. Və eyni zamanda dəstəmazı pozan bütün hər bir şeyə də aid edilir. Məsəl üçün onlardan biri, məsələn, insanın öz övrətinə əli ilə toxunması və həmçinin qadına şəhvətlə toxunması və bunun kimi digər dəstəmazı pozan məsələlər. İndi qardaşlar, burada yəni, insanın övrətinə toxunması və həmçinin qadına toxunması dedi şeyx, düzdür. Amma ola bilsin ki, indi siz bunun əksini də eşitmişsiniz, maraqlı gəlir də, düzdür, nətər olur bu məsələ. Yəni, bu haqda yəni, hədislər var. Peyğəmbər sallallahu aleyhi ve sellem hədislərin birində buyurur ki, Sahih Nasaidə gəlir, 443-cü hədisdir. Buyurur ki, "Mən məssə fərcəhu fəliyətəvadda." Kim fərcinə toxunarsa, məss edərsə, dəstəmaz alsın. Və başqa bir hədisdə isə bir dənə bədəvi gəlir, Peyğəmbər sallallahu aleyhi ve selləmdən soruşur ki, yəni, daha doğrusu belə olur, yəni, namaz qılırlar, bir cemaat namaz qılır. Sonra onlardan biri çıxır, gəlir Peyğəmbər sallallahu əleyhi və səlləmə sual verir. Hədisi rivayet edən deyir ki, o deyirsən bədəvi idi. Beləsən bədəvi idi. O deyir ki, bizdən biri namazda öz övrətinə toxunarsa, bunun hökmü nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Və hal huwa illa mudghatun mink aw bid'atun mink?" Məgər o səndən bir parça ət və ya bir üzv, bir hissə deyilmi? Yəni səndən bir hissədir o da. Bu da Sahih Ənnəsəyi 165-ci hədisdir. Bax, bu iki hədisə görə ixtilaf var. Yəni, şeyx burada, məsəl üçün, indi o ixtilafı zikr eləməyib. Sadəcə özünün götürdüyü rəyi deyib ki, yəni, kim fərcinə toxunarsa dəstəmaz almalıdır, yəni dəstəmazı pozur. Amma bu məsələdə ixtilaf var, yəni. İxtilaf var, bax, bu iki hədisə görə. Bir hədisdə, bax, gördüyünüz kimi, Peyğəmbər s.ə.v. deyir ki, kim fərcinə toxunarsa, yəni övrətinə, dəstəmaz alsın, səhih hədisdir. Və ikinci hədis də, o deyir ki, sənin bədənindən bir hissədir, səndən bir parça ətdir. Bu da səhih hədisdir. Buna görə bu məsələdə, aleykum sələm və rəxmət və rəkət, buna görə bu məsələdə ixtilaf var. Yəni, geniş bir ixtilaf var. Yəni, həmən bu toxunma haqqında bəzi alimlər deyiblər ki, yəni, mücərrədən toxunması nədir? Dəstəmazı pozur. Bəziləri deyiblər ki, qətiyyən pozmur. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, o sənin bədənindən bir hissədir. Bəziləri isə alimlərdən bu iki hədisi cəm eləyiblər. Deyiblər, bax, bu da var, bu da səhihdir. Bu da var, bu da səhihdir.
Bunları cəm eləmək lazımdır. Deməli, toxunuşdan toxunuşa fərq var deyiblər. Bəzilər deyib ki, deməli, toxunuşdan toxunuşa fərq var. Əgər şəhvətlə toxunarsa pozur, elə belə də adi toxunuşla toxunarsa, birdən dəyərsə əli, məsələn, pozmur. Düzdür, buna da dair bir səhih hədis yoxdur. Buna dair, bu bölgüyə dair ki, şəhvətlə və şəhvətsiz bir hədis yoxdur. Amma onlar bu cür cəm eləyiblər ki, yəni bu hədisləri bu cür cəm eləmək mümkündür. Hər bir halda nədir? Bu məsələ ixtilaflı məsələdir. Bu məsələ, yəni ixtilaflı məsələdir və həmçinin qadına toxunmaq. Burada deyir ki, şeyx kim qadına toxunarsa. Və o da ixtilaflı məsələdir. Və necə ki, hədislərin birində Peyğəmbər sallallahu əleyhi və səlləmdən Ayşə radiyallahu ta'ala anha rəvayət edir bu hədisi. Ayşə radiyallahu ta'ala anha rəvayət edir ki, kənə nəbi sallallahu əleyhi və səlləm yuqabbilu ba'da azvacihi thumma yusalli fəla yatawadda. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, zövcələrindən bəzilərini öpərdi və sonra dəstəmaz almadan namaz qılardı. Və buna görə alimlər deyirlər ki, bu hədisə görə ki, qadına mücərrədən toxunmaq nədir? Dəstəmazı pozmur. Hətta şəhvətlə belə toxunmaq dəstəmazı pozmur. Ta ki dəstəmazı pozacaq bir hadisə baş verməsin. Yəni məzi məsələn gəlməz. Əgər gələrsə məzi nədir? Şəhvətlə. Amma məzi gələrsə dəstəmaz pozulur. O da artıq fərqi yoxdur. İstər də qadına toxundun və ya başqa bir səbəblə o gəldisə, dəstəmaz nədir? Pozulur. Amma bu hədis dəlildir ki, bu Abu Davudda gəlir 179, Tirmizdə gəlir 86 və başqa hədis kitablarında da gəlir. Hədis səhihdir. Bu hədisə görə alimlər deyir ki, hətta qadına şəhvətlə belə toxunmaq nədir? Dəstəmazı pozmur. Yəni hər bir halda nədir? Bu məsələ yenə də bilmək lazımdır ki, nəni? Yəni ixtilaf olub da. Yəni alimlər arasında bu məsələdə nədir? İxtilaf var. Amma Allah aləm böyük əksəriyyət alimlərdən pozmadığını dair deyir. Yəni pozmadığının daha racih olduğunu deyir bu hədisə görə. Bu hədis bu məsələdə əsasdır. Yəni hətta bəzi alimlər deyir ki, o Ayşə namazının özü idi. Sadəcə Ayşə namazının ədəbindən, həyasından idi ki, demirdi, məni demirdi. Zövcələrindən birini deyirdi. Yəni zövcələrindən birini deyir. Yəni bu da ona dəlalət edir ki, bu dəstnamazı pozmur. Vallahu Teala alə və aləm. Allah daha doğrusunu bilir. Və sonra başqa bir məsələ. Başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Ət-tavaf bil beyt saləh." Kəbə evini tavaf eləmək namazdır. Və ona görə deyir bəzi alimlər bu hədisi istidlal gətiriblər ki, tavafda dəstəmaz şərtdir. Yəni necə ki namazda şərtdir, eləcə də tavafda şərtdir. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, tavafda namaz kimidir. Allahın evini, Kəbə evini tavaf eləmək namazdır. Yəni şeyx buyurur ki, burada baxmayaraq ki, tavafda namaza müxalif olan bir çox məsələlər var. Yəni müvafiq olan tavafda namaza müvafiq olan məsələlər, yəni müxalif olanlardan azdır. Çünki çox şey tavafda nədir? Namaza müxalifdir. Məsələn, insan hərəkət eləyir, danışır və s. düzdür. Amma deyir, bir məsələ var. Bir məsələ var ki, nə Peyğəmbər sallallahu əleyhi və səlləm, nə də onun əshabı tavafdan çıxandan sonra, sünnətdə var axı tavafdan çıxırsa ki, iki rükət namaz qılırsan. Heç biri dəstəmaz almağa getməyib. Hamısı deyir, tavafdan çıxan bir dərhal gedirdilər, iki rükət namazlarını qılırdılar. Heç bir rəvayət gəlməyib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm və onun əshabı tavafdan sonra getsin, dəstəmaz alsın, sonra gəlsin, namaz qılsın. Və buna görə də yəni, yəqin olunur ki, onlar təvaf edərkən hamısı tahara üzərində olublar, yəni dəstəmazda olublar. Təvafda hamısı dəstəmazda olublar. Allahu aləm, daha doğrusu da elə budur ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin bu kəlamına görə, bu hədisinə görə ki, ət-tavaf bil beyt saləh, beyti, evi təvaf eləmək namaz kimidir. Sadəcə deyir, orada siz neyisiniz, danışırsınız, hərəkət edirsiniz, amma nədir? Namaz kimidir. Ona görə də, yəni ibadətin içərisindəsən. Ona görə nədir? Dəstəmaz şərtdir. Düzdür, bu məsələdə yenə də nədir? İxtilaf var, amma daha doğrusu odur ki, insan yəni bu məsələdə səhlənkar yanaşmamalıdır. Dəstəmaz alsın, sonra təvaf etsin. Və sonra burada vudu kəliməsi keçir, yəni dəstəmaz. Dəstəmaz da nədir? Dörd üzvü xüsusi bir şəkildə yumaqdır. Dörd üzvü dəstəmazda o aldığımız, yuduğumuz üzvlər. Nasıl ki, əllərdir, düzdür, üz, başa məhz çəkirsən, bir də ayaqlar. Yəni, bunlar nədir? Dəstəmaz. Yəni, burada da artıq burun, ağız o üzə girir, qulağa məhz, başı məhzə girir. Yəni, burada şeyx onları
təfsilatlı şəkildə qeyd eləmir. Sadəcə yəni bildiyimiz dəstəmazdan gedir də söhbət burada. Deyir, əgər insan dəstəmazını pozduğu halda namaz qılarsa, onun namazı səhih deyil. İstəyər bilərək dəstəmazsız qılsın və ya bilməyərək qılsın və ya da ki unudaraq dəstəmazsız qılsın. Heç bir halda onun namazı səhih deyil. Çünki deyir, bu əmr olan bir məsələdir və insan dəstəmazsız şəkildə namazını qılarsa, bu ondan yəni qəbul deyil. Mütləq nə etməlidir? Namazını təz eləməlidir. Dəstəmazsız qılıbsa, xatırlayır, bilir ki, artıq dəstəmazsız qılıb o, artıq nə etməlidir? Namazını mütləq təz eləməlidir. Lakin bir dənə burada məsələ var yenə. Əgər unudaraq və ya cahillikdən dəstəmazsız şəkildə qılıbsa, ondan günah düşür. Yəni günah olmur buna. Günah deyil. Amma nədir? Yenə də namazını nə etməli? Təz eləməlidir. Qəsdən dəstəmazsız halda namazı qılana gəldikdə isə bu deyir günahkardır. Hətta bəzi alimlər deyib ki, bu küfr edir. Hətta bilərək dəstəmazsız qılır. Bəziləri deyib küfr edir çünki deyir bu dinlə oynamaqdır. Dinlə bilə-bilək dəstəmazsızdır. Bu dəstəmazsız namazı qəbul deyil. O nə edir? Dəstəmazsız qılır. Bu deyir dinlə oynamaqdır. Bəziləri deyib bu küfrdür. Amma səhih olan deyir odur ki, Allahu aləm bu deyir küfr deyil. Amma nədir? Böyük günahdır. Böyük günahdır. İndi gəldi imam məsələsi. Əgər deyir, imam dəstəmazsız şəkildə namaz qılarsa, o namazını tək şəkildə nə edir? Təzədən qılır. Yəni cəmaata aid deyil. Cəmaat nədir? Namazı səhihdir. Cəmaat bilsə kim, bəs. Nəyi bilsə? Dəstəmazı yox. Dəstəmazı bilsə, nə get dəstəmazı al. Sonra bildi heç nə. Cəmaat namaz səhihdir. Bildiyi, bilmədiyi fərq yoxdur. Təkcə namazı imam təzəliyir. İmam namazını təzəliyir, cəmaatın namazı nədir? Səhihdir, vallahi. Bir şey sual verim. Bəli. Qaynadı. Girdin, usul, yəni kamil dəstəmaz aldın, usul etdin. Bəli. Və sonra başladın yuyunmağa, ən istər-istəməz dəyir övrət edin. Bəli. Yenə dəstəmaz alınmalıdır. Yəni, bax, bu daha doğru olan rəyə görə, odur ki, dəstəmaz almırsan, problem yoxdur. Almırsan. Yani, çünki elə belə adi toxunuşdur da. O sənin bədəndən, o ikinci hədisə görə, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, sənin bədənindən nədir? Bir hissədir. Bir sənin bədəndən bir parçadır. Çünki qullananda, nəmlə... Bəli, bəli, bəli. Problem yoxdur inşallah. Yaxşı, dəstəmaz başı olduğunu unudubdur da. Bugün, məsələn, əsr qılıbdır. Unudub ki, dəstəmaz yoxdur. Məğribi də qılıb, işanı qılıb. Hesab yazına düşmübdür. Bəli, aydındır. Sabahların yadına. Ha vaxt ki yadına düşdü. Bəli, ha vaxt ki yadına düşdü. Ən son dəstəmazdı namazını yadına salır ki, ya səhər sübh namazında 100% dəstəmazlı idim, amma zöhrdən bu yana xatırlamıram. O xatırlamadığını nə edir? Qılır. Qəza eləyir, hamısını bir-bir qılır. Çünki yəni yəqin bildiyin, əsl oldu ki, yəqin bildiyin. Yəqin bildiyin üzərindən gəlsən. Sübh namazında dəstəmazlı idin. Ab sonra gəldi tax ki, zöhr namazında da dəstəmazlı idin. Amma əsr namazında artıq dəstəmazı pozduğu xatırlayırsan, bu nədir, necə götürülür bu məsələ? Dəstəmazlı idim, yoxsa dəstəmazsız? Bu zaman qayıdır məsələ nəyə? Yəqinliyə. O da necə? Əgər sən dəstəmazı pozmağın yadva gəlir, sonra dəstəmaz almağın yadva gəlmirsə, deməli dəstəmazsızsın. Yox, dəstəmaz almağın yadva gəlir, amma dəstəmazı pozmağın yadva gəlmirsə, deməli sən dəstəmazlısan. Bu nədir? Bu yəqin üzərinə qurmaq belə olur. Yox, artıq orada gələn şək, şübhə nədir? Ona fikir vermirsən, şübhəni atırsan. Şübhə gəldi, görürsən mənim dəstəmazım var, yox. Bir anlıq dur, xatırla. Son an nəyi xatırlayırsan? Dəstəmaz almışdın, almışdın. Bəs dəstəmazı pozmağı xatırlayırsan, yox. Əlhamdə dəstəmazsan, şeytanı vəsvəsəsini bir tərəfə atırsan, gecəsin namazını qılırsan, heç problem yoxdur. Yox, əksinə, dəstəmazı pozmağın yadva gəlir, amma dəstəmaz almağın yadva gəlmir. Deməli, sən nəsən? Dəstəmazsızsan, gecəsin dəstəmazı alırsan. Məzinin gəlməsi qusul almalısan, qusul. Yox, məzi dəstəmazı pozur sadəcə. Dəstəmaz, quslu yox. Məzi gəlib sən ancaq dəstəmaz alasan, dəstəmazı alasan. Yox, məzi nəcisdir, məni nəcisdir. Məninin nəcis olmasında ixtilaf var, amma məzi nəcisdir. Həmən sən yuyursan, təmizləyirsən. Bir dənə sualdır bu. Sınırlar quslunda bir dəstəmaz alır. Yəni, o içindən bir dəstəmaz alır. Deməli, qardaş soruşur ki, cənabət quslu, dəstəmazı əvəz eləyirmi? Yəni dəstəmaz niyə görə? Yəni qardaş yəni görür ki, cənabət qusulundan sonra dəstəmaz almırıq. Deyir, yəni niyə almırıq? Amma məsələn müstəhəb qusuldan sonra alırıq, məsələn cümə qusulundan sonra alırıq. Bu da niyə görədir? Bax,
Hədəs, bax burada hədəs getdi söhbət, düzdür, dəstəmazı pozan bir şeylərə deyilir. Yəni, natəmizlik deyək də. Bu hədəs özü iki yerə bölünür. Hədəsül əsxar, kiçik hədəs, bu dəstəmazı pozan şeylərə deyilir. Dəstəmazı pozan. İstənilən bir şey, hədəsül əsxar gelir, kiçik hədəs. Yəni, sən kiçik bir natəmizlik eləmirsən, belə deyək ki. Amma bir də var hədəsül əkbar. Bu hədəsül əkbar, böyük hədəs, bu quslu vacib eləyən işlərdir. Məsəl üçün cima, məsəl üçün qadın heyz olub olması, sonra təmizlənməsi, məsəl üçün nifas, nifasdan təmizlənməsi, düzdür. Bunlar nədir? Böyük hədəs adlanır. Və böyük hədəsdən təmizlənmək üçün artıq ibadətləri eləyə bilməkdən ötürü namaz kimi mütləq nə etməlidir? Qusul almalıdır. Bax, bu böyük hədəs olduğu üçün, böyük hədəsdənsən qusul aldığın üçün o kiçik olan hədəs onun içinə daxil olur. Bax, böyük hədəs qusuldur. Dəstəmazı pozan şeylər isə kiçik hədəsdir. Kiçik hədəs böyük hədəsin içində gedir. Ona görə də sən qusul alanda, böyük hədəsdən qusul alanda dəstəmaz da onun içində gedir. Amma, bəli, amma, məsəl üçün, müstəhəb olan cümə quslu. Düzdür? Cümə quslu heç bir hədəsə görə almırsan da sən. Cümə quslu müstəhəb olduğu üçün kiçik hədəsi aradan qaldırmış. Yəni, həmən o dəstəmazı aradan qaldırmır. Ona görə cümə qüslündən sonra neysən, həmçində dəstəmaz ararsan. Əgər dəstəmazın yoxdursa. Böyük hədəslik deyil. Aysol. Biz dedik ki, innəməl əməlü bin niyyət, əməllər niyyətlərə görədir. Və dedik ki, burada niyyətin nə var? Həmən etdiyin əməldə növü var. Yəni, sənin etdiyin əməli fərqləndirir. Sən nə üçün əməl eləyirsən? Müstəhəb bir əməl üçün əməl eləyirsən? Fərz əməl üçün eləyirsən və s. Adəti ibadətdən ayırır. Bax, həmən o niyyət ayırır. Sən cümə quslu alırsan, yoxsa cənabətdən quslu alırsan, həmən o niyyət artıq nə edir? Burada ayırır. Amma zahiri forması nədir? İkisinin də eynidir. Qusul. Ağız və burun daxil olmaqla bədəndə quru yer qalmadan yursan. Bu olur qusul. Amma biri-birindən onları fərqləndirən nədir? Niyyət. Niyyətin də yeri haraydı? Gəl, keçən hədisdə keçdik, düzdür. Və ona görə də, yəni burada həmən o, sən artıq cənabətdən quslu niyyət eləyirsən, cənabətdən qusulda nədir? Böyük hədəsi aradan qaldırmaq üçün quslarsan, oraya dəstəmaz da daxildir.